çaya yaxındır ki, dinc aksiyamızı davam etdiririk və mən də könüllü dostlarımla birgə Regional İnkişaf İctimai Birliyinin əməkdaşları ilə bu aksiyanın ilk günün etibarən iştirakçısıyıq. Dekabr ayında RİF tərəfindən belə məlumat mənə çatdırıldı ki, Qarabağın iqtisadi rayonunda ekoloji aksiya keçiriləcək və mən də bu aksiyada könüllü kimi iştirak etmək istədiyimi bildirdim. Dekabr ayının 13-dən etibarən bu aksiyada könüllü dostlarımızla birlikdə fəaliyyət göstəririk. Hal-hazırda həm ekologlar, həm də digər təşkilatları təmsil edən könüllü dostlarımızla birlikdə dinc aksiyamızı davam etdiririk. Artık uzun müddətdir ki, birlikdə fəaliyyət göstərdiyim könüllü dostlarımızla birlikdə bu aksiyaya qoşulduq. Biz burada bir çox dostluqlar qurduq, digər təşkilatı təmsil edən könüllülərlə birlikdə dostluqlar əlaqəsi qurduq və öz təcrübələrimizi bölüşüb özümüzü daha da inkişaf etdiririk. Regional İnkişaf İctimai Birliyinin region təmsil edən könüllüləri ilə də əlaqələrimiz yarandı. Biz könüllü dostlarımızla birgə bir məqsədimiz var ki, dinc aksiyamız davam etdirilsin və tələblərimiz yerinə yetirilsin. Erməni mediası və dezinformasiya qurbanı olan bir çox ölkələr var. Bizim burada yol bağlamağımız və yaxud blokada yaratdığımız haqda məlumatlar yayıblar. Halbuki gördüyünüz kimi biz burada nə yol bağlamışıq, nə edə və yaxud da ki blokada yaratmışıq. Bizim aksiyamız dinc aksiyadır. İstər Rus sülhərami kontingentlərin maşınları, istər də ki qırmızı xaça aid maşınlar burada heç bir maniyə törədilmədən onlara şərait yaradılır ki keçidlər yaransın. Xarici jurnalistlərdən də bura qonaq gələnlər var idi. Onlar da əslində ilk gündə gələndə yanlış təəssüratlarla gəlmişdilər. Bura gəldikdə bizlərlə həm söhbət olub, həm də hadisələrə şahid oldular ki, biz burada nə yol bağlamışıq, nə də ki belə deyim, blokada yaratmışıq. Bizim aksiyamız dinc aksiyadır və könüllü dostlarımızla birgə dinc aksiyamızı davam etdirəcəyik ki, o vaxt ki, biz tələblərimiz yerinə yetirilənə qədər. Demək olar ki, biz artıq burada yeni həyat rejiminə alışmışıq. Hər səhər Azərbaycan dövlət himninin ifası ilə başlayırıq. Gündəlik yəni, şualar səsləndiririk və müxtəlif telekanallara müsahibələr veririk. Öz məqsədimizi dünya istimaiyyətinə çatdırırıq. Könüllü dostlarımızla birgə sendviçlər hazırlayırıq. Sonra ocaq başında meyvələr qızardırıq. Sol üstü yarışlarımız olur və bu yarışlarda qalib olan könüllülərimizə mükafatlandırırıq. Qarlı şaxtalı havalar belə bizi aksiya ərazisini tərk etdirməyə heç vaxt yəni bazarmayıb. Yəni bizim hər zaman motivasiyamız ilk günkü kimi qaydasındadır, yerindədir və könüllü dostlarımızla birgə hər zaman vətənimizin yanındayıq. Aksiya iştirakçıları ilə birgə biz inanırıq ki, bu əzim, iradəmiz, birlik sayəsində biz bu istədiyimizə nail olacağıq və ekoloji cinayətlərə son, təbii sərvətlərimizi qanunsuz istismara dayandırılacaq, ekologlarımıza davamlı olaraq şərait yaradılacaq ki, onlar monitorik keçirilsin. Biz Qarabağın yenidən qurulması, dağıdılmış şəhər və kəndlərimizi yenidən bərpası üçün əlimizdən gələni etməyə hər zaman hazırıq. Və gördüyünüz kimi şualarımız mütəmadi olaraq səsləndirilir. Tələblərimiz yetirilənə qədər dinc aksiyamıza davam etdirəcəyik. Ekoloji, təbiət qoruyacaq bu millət.